Ouais, tu chutes mal de ma bon. Salam Cümşüt müəllim, nətərsiz? Çox sağ ol, çox sağ ol, yaxşıyam, çox sağ ol. Cümşüt müəllim, elə mən sizin yanınıza məktəbə gələcəkdim, elə yaxşı oldu rastlaşdıq. Hə, buyur, eşidirəm sizi. Cümşüt müəllim, mənim uşağım oxuyan uşaqdır, ona niyə ki vermişsiniz? Hansı uşaqdır sizin uşağınız? Müəllim, o hündür oğlan var, gözlər sizi kimi zəif olan o. Hə, hə, siz Natiqi deyirsiniz, o Cəlalın bölümündə oturanı. Bəli, müəllim, bəli. Mən sual cavab vermişdim uşaqlara. O da cavabını bölümdəki Cəlaldan köçürmüşdü. Müəllim, mənim uşağım çox yaxşı oxuyandı. Yəni, inanmıram ki, kimdənsə köçürəm. Yox, mən əminəm ki, o Cəlaldan köçürmüşdü. Yaxşı, müəllim, siz necə sübut eləyə bilərsiniz ki, mənim oğlum Cəlaldan köçürmüşdü? Çünki Cəlal 5-ci suala cavab yazmış ki, bilmirəm. Hı-hı. Sizin uşaqda yazmışdı ki, Cəlal bilmirsə, mən heç bilmirəm.